Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyin ibtidaisinin müəllimi Dadaşova Fidan. Biz gündəlik həyatımızda olduğu kimi, riyazi ifadələri də hesablayarkən tez və asan yollar axtarırıq. Vurmada da belədir. Asan yolu tapırıq, vurmanı tez yerinə yetiririk. Elə bugünkü dərsimizdə də tez vurma vərdişləri mövzusunu müzakirə edəcəyik. Vurmanı tez və asan yerinə yetirmək üçün müxtəlif üsullardan istifadə etməyi bacarmalıyıq. Belə üsullardan biri də fərqin ədədə vurulması üsuludur. Gəlin bu üsulu tətbiq edək. Ədədi istənilən ədədə tez və asan vurmaq üçün ədədlərdən birini iki ədədin fərqi şəklində göstərməliyik. 31 vur 4, 31-i 40 çıx 9 kimi göstəririk və 4-ə vururuq. 67 vur 5, 67-ni 70 çıx 3 kimi göstəririk və 5-ə vururuq. 89 vur 3, 89-u 90 çıx 1 kimi göstəririk və 3-ə vururuq. Bu zaman fərqin ədədə vurulması qaydası tətbiq olunur. Qayda belədir. Fərqi ədədə və ya ədədi fərqə vurarkən azalan və çıxılanı həmin ədədə vurmaq, alınan hasillərin fərqini tapmaq lazımdır. 5 vur 19 bərabərdir, 5 vur 20 çıx 1 bərabərdir. 5 vur 20, çıx 5 vur 1, bərabərdir 95. İndi isə gəlin nümunələrə baxaq. 398 vur 2, bərabərdir. Mötərizə daxilində 400 çıx 2 vur 2, bərabərdir. 400 vur 2, çıx 2 vur 2, bərabərdir. 800 çıx 4, bərabərdir 796. Növbəti nümunə. 693 vur 4. Bərabərdir. Mötərizə daxilində 700 çıx 7 vur 4. Bərabərdir. 700 vur 4 çıx 7 vur 4. Bərabərdir. 2800 çıx 28. Bərabərdir. 2772. 125 vur 6. Bərabərdir. Mötərizə daxilində 130 çıx 5 vur 6. Bərabərdir. 130 vur 6 çıx 5 vur 6 bərabərdir 780 çıx 30 bərabərdir 750. Deməli bugün biz vurmanın tez hesablama yollarını öyrəndik. Diqqətinizə görə təşəkkür edirəm.